Bugün bizim əməkdaşımız Elvira Səfərli də bir istiqamət götürüb, bəli, məqsəd qoyub ki, Novruz Ahəngi adlı sərgi ilə bağlı bizə məlumat verəcək. Elə ona görə də yollanıb hara? Milli İncə Sənət Muzeyinə. Muzeyin əməkdaşı Nərgiz xanım hal-hazırda onun yanındadır. Onlar bizə birlikdə muzeydə keçiriləcək sərgi ilə bağlı daha ətraflı məlumat vermək istəyirlər. Elvira, sabahın xeyir olsun. Xoş gördük. Qonağını da salamlayırıq. Nərgiz xanımı da salamlayırıq. Sabahınız xeyir, əziz aparıcılar və dəyərli izləyicilərimiz. Bildiyiniz kimi, Novruz bayramı münasibəti ilə muzeylərimizdə bir sıra layihələr təşkil olunur və onlardan biri də bizim hazırda olduğumuz Milli İncəsənət Muzeyi tərəfindən təşkil olunan Novruz Ahəngi adlı sərgidir ki, biz bugün sizi o sərgi ilə tanış edəcəyik və sərgi haqqında bütün məlumatları bizə muzeyin bələdçisi Nərgiz Əliyeva verəcək. Sabahınız xeyir, Nərgiz xanım. Sabahınız xeyir, xoş gördük sizi. Zəhmət olmasa sərgi haqqında danışırsınız. Azərbaycan Milli İncəsənət Muzeyi mart ayının 16-sından etibarən sənətsevərlərə Bayram Əhvalı Ruhiyyəli Novruz Ahəngi adlı sərgisini təqdim edir. Xalqımızın tarixində, məişətində kök salmış Novruz bayramı rəssamlarımızın yaradıcılığına, ilham mənbəyinə çevrilərək onların yaradıcılığında da öz geniş təzahürünü tapmışdır. Hətta qarşımızda gördüyümüz tabloda Səttar Bəhluzadənin fırçasına məxsus olan Xonça adı tablosunda artıq fəsli baharın gəlişi, Novruz bayramının təravətini, ətrini bu tabloda duya bilirik. Zəhmət olsun, növbəti zalda bizə məlumat verərdiniz. Sərgidə izləyicilərimiz nə ilə qarşılaşacaqlar? Onu qeyd edim ki, Azərbaycan Milli İncəsənət Muzeyini ziyarət edən tamaşaçılar, dağ çiçəklərinin ətri duyulan Səttar Bəhluzadənin tabulları, Bədürə Əfqanlının milli qeym eskizləri, həmçinin xalq tədbiqi sənət nümunələrimiz olan xovlu və xovsuz xalçalar, nəfis işləməli, bədii tikmələr, bədii metal işləmə nümunələri ilə yaxından tanış olma imkanı qazanacaqlar. Mənəvi dəyərlərlə adət-ənlərimizin təşkil olunduğu vəhdə təşkil etdi. Bu sərgiyə böyükdən kiçiyə hər kəsi dəvət edirik. Təşəkkür edirik, Nərgiz xanım. Bəli, əziz aparıcılar, biz hazırda Milli İncəsənət Muzeyində idik və sizi Novruz Ahəngi adlı sərgi ilə tanış etdik. İndi isə söz sizdədir. Təşəkkür edirik. Minnətdarıq, biz də şadıq tanışlığımıza.